Mən ilk növbədə şəkli çəkməzdən əvvəl onun sonunda necə olacağını vizuallaşdırmağa çalışıram. Bunu tez-tez edirəm. Amma insanların nəyi nəzərdə tutduğumu dərk edib etmədiyini bilmirəm. Bir foto şəkli vizuallaşdırmaq təkcə onu göz önünü canlandırmaq deyil. Əsas aspekt nəticə olaraq çatdırmaq istədiyiniz spesifik keyfiyyətlərlə bağlı duyğu və hisslərlə dərin əlaqə yaratmaqdır. İndi çəkim aktivləşdirilib. Sonra isə neqativ inkişaf prosesindən keçir və bu da onu istifadə oluna bilən fotoqrafiya şəklinə çevirir və şəkil çap üçün hazırdır. Neqativ həm texniki, həm də estetik cəhətdən təsirli şəkildə qurulduqda proses həyata keçirilə bilər. Bu proses vasitəsilə başda təsəvvür etdiyim mənzərə yaradılır və bu da mənə əminliklə təsdiqləməyə imkan verir ki, mən fotoşəkli nəzərdə tutduğum kimi uğurlu çəkə bilmişəm.